Salam dostlar, hoş gördük sizi benim kanalımda. Bugün biz modal partikler hakkında danışacağız. Modal partiklere hemşinin red partikl veya da full vörte kimi de adlar verilir. Modal partikler necə adlandırmasına asılı olmayarak cümlədə emosionallığı artırmaq üçün, cümləni daha canlı etmək üçün istifadə olunurlar. Modal partikleri biz alman dilli şəxsi nitqinə çıxarsaq, onun danışığı quru və soyuq alınacaqdır. Bundan əlavə modal partikler Azərbaycan dilinə heç də hamısı tərcümə olunmur. Ona görə də biz onları cümlədə necə işlənməsinə nəzər salaraq öyrənməliyik. Bugün biz ABBA modal partiklindən danışacağız. ABBA modal partikl olmazdan əvvəl həm də bir bağlayıcıdır və əks mənalı olan iki sadə cümləni mürəkkəb cümlədə birləşdirmək üçün istifadə olunur. Misal üçün, die Arbeit ist hart, aber ich versuche mitzuhalten. İş ağırdır, lakin mən çalışacağım ki, işləməkdə davam edim, yəni əldən düşməyim. İndi isə ABBA sözünə emosional hissəcik kimi, yəni modal partikl kimi baxaq. Bu dialoga nəzər salaq. Dialogda göründüyü kimi pasiyent xəstədən prosedurun necə ağır olacağı barədə soruşur, ağır olub olmayacağı barədə soruşur. Hər iki dialogda həkim pasiyentə yox cavabını verir. Lakin ikinci dialogda fərq ondan ibarətdir ki, həkim bu cavabı verərkən onun nitqində xüsusi rəhimli olmaq və qayğı ilə yanaşma hiss olunur. İkinci dialogdan da biz görə bilərik ki, pasiyent yəqin ki, balaca bir uşaqdır və həkim onu sakitləşdirməyə çalışaraq ABBA nein cavabını verir. Başqa bir cümlə, Karl, du bist aber früher. Karl, sən bura çox tez gəlmişsən. Burada gələn şəxsin tez gəlməyinə təəccüb və ona qarşı narazılıq hiss olunur. Digər bir misal, das ist aber eine hübsche Geschichte. Necə də gözəl bir hekayədir. Burada hekayənin gözəlliyinə deyil, əslində kinayə ilə bu deyilir. Hekayənin heç də gözəl olmamağı nəzərdə tutulur. Və yaxud da kompliment söyləmək üçün Sie sprechen aber gut Deutsch. Siz çox gözəl alman dilində danışırsınız. Qarşıdakı şəxsə tərif yağdırılır. Başqa bir misal, Aber wie siehst du aus? Bir bax gör, özün necə görünürsən. Görəsən, yaxşı görünürsən kimi tərcümə oluna bilər. Gəlin bu misalı sadə bir cümlə ilə müqayisə edək. Wie siehst du aus? İkinci cümlədə sadəcə olaraq başqa bir şəxsin necə görünməsi haqqında məlumat əldə etmək istənilir. Və yaxud da eyni bir cümlə situasiyaya uyğun olaraq, yəni vəziyyətə uyğun olaraq fərqli cür başa düşülə bilər. Du bist aber ein hübsches Mädchen. Sən gözəl bir qızsan, sən necə də gözəl bir qızsan və ya güyəsən gözəl bir qızsan kimi tərcümə oluna bilər. İkinci halda əsasən, xüsusən də ondan sonra belə bir cümlə gələrsə, o belə tərcümə olunacaqdır. Hast du dich im Spiegel gesehen? Özünə heç bir güzgüdə baxmısan kimi cümlə gələrsə, bu zaman o negativ tərcümə olunacaqdır. Növbəti bir dialoga nəzər salaq. Bu dialogda ana öz oğlunu səhər tezdən oyatmaq istəyir və ona müraciət edir. Steh auf, mein Junge. Du musst zur Schule. Muss ich das wirklich, Mutti? Aber ja, du weißt doch, alle Lehrer müssen das. Deyir ki, oğlum dur, sən məktəbə getməlisən. O da deyir ki, ancaq doğrudan bunu etməliyəm. Deyir, hə, əlbəttə, sən ki, bilirsən, bütün müəllimlər bunu etməlidir. Oğul müəllim imiş və ana ona abaya deyərək, yəni cavabı yumşaltmaq istəyir ki, hə, əlbəttə, sən bilirsən, bütün müəllimlər bunu edirlər. Danke fürs Zuschauen. Baxdığınız üçün təşəkkür edirəm. Növbəti videolarda görüşərəm.